Salam 21 grup, D grup, 21 D grupunun tələbələri. Demək, müəyyən səbəblərə görə universitetlərin və təhsil müəssisələrinin 27 marta qədər işləməməyənlərə qədər biz dərslərimizi onlayn davam elətdirəcəyik. Yəni, mən dərsləri artıq buradan proqram üzrə yazacağım. Siz dərsləri YouTube-dan izləyəcəksiniz, kanaldan izləyəcəksiniz. Əvvəl yerləşdirdiyim dərsləri də təkrar-təkrar baxın. Aralıq imtihanları və yekun imtihanları da o dərslər əsasında olacaq. Demək, biz keçən dərsi öyrəndik. Sonuncu dərsimizdə daha doğrusu 2D alətlər panelini öyrənmişdik. Bugün biz Layers panelindən davam eləyəcəyik və sonra keçirik 3D panelinə. Ümumiyyətlə, bu Layers paneli nə üçündür? Çəkilmiş hər hansı bir obyektlərin, fərqi yoxdur, 2D olsun, 3D olsun, çəkilmiş obyektlərin, obyektləri adlandıraraq ayrı-ayrı biz layda saxlaya bilərik. Bu da bizim işimizdə bizə çox lazım olacaq. Məsələn, obyektlər üzərində tutaq ki, ölçüləndirmə panelimiz var, alətlər, işarələrimiz var. Gəlin ölçüləri büyüdək. Ölçüləri haradan daxil oldu? Yəqin ki, bildiniz. Ya klaviaturada D, Enter qura bilərsiniz. Açacaq bunu. Və yaxud da ki, Dimensions menüsündə Dimensions Style seçib buradan da ölçü alət, ölçünün yazısını və oxların ölçüsünü dəyişə bilərsiniz. Məsələn, ixtiyari olaraq tutaq ki, bizim layihəmiz var. Onun üzərində ölçüləndirmə işləri aparmışıq. Və biz istəyirik ki, ölçüləndirdiyimiz ölçü xətləri bir layda yerləşdirək, lazım olan onu gizlədə bilək və digər obyektlərimizi adlarına uyğun, tutaq ki, bu divardır, bu pəncərədir, bu qapıdır, məsələn, əgər biz ev layihəsi kimi baxırıqsa buna, bunu o cür də gizlə adlandıra bilərik və yaxud hər hansı bir detalsa, detallara adlar verib lay panelində, layers panelində saxlaya bilirik. Bunun üçün nə edirik? İlk öncə yuxarıda seçirsiniz layer properties. Burada New Layer seçib adlandırmamızı aparıq. Məsələn, bizdə orada var düz, bu, cakla. Təxminin nə adı olsa onu yazırıq. Var dairə. Ellips. Bunların adını yazdıqdan sonra pəncərəmizi bağlayırıq. Məsələn, götürdük, düz bucaqlını seçdik. İstəyirəm ki, həmin adlandırdığım layihədə yerləşdirəm. Baxın, burada 0-cı layihə aktivdir. Mən açıram, düz bucaqlının üzərində vurub, klaviaturada Escape vurursunuz ki, çıxsın. Bax, burada 0-cı layihə aktivdir. Ancaq mən bunu seçəndə artıq düz bucaqlı yazıldı. Ona görə ki, bu layihə artıq bu obyekt həmin layihədə yerləşir. Məsələn, dairəni seçdik. Buradan seçirik dairə. Dairəmiz artıq oradadır. Seçdiyi ellips. Artıq ellipimiz oradadır. Həmin addadır. Bir dənəsində yaradıq. Məsələn, ölçü xətləri. Ölçü xətlərinin hamısını seçirəm. Yerləşdirəm ölçü xətlərini. İndi tutaq ki, işləmanı biz istəyirik ki, ölçü xətlərini müvəqqəti olaraq gizlənsin. Açırsınız buradan, seçirsiniz ölçü xətlərini, qarşısındakı lampanı. Lampanı söndürən kimi ölçü xətləri gizlənir. Mouse-u boş yerə vurursunuz. Burada da həmişə çalışın ki, sıfır layeri həmişə aktiv olsun. Nəyə görə? Məsələn, burada siz ölçü xəttini təsadüfən aktiv eləsəniz belə, heç nə çəkə bilməyəcəksiniz. Çəkəcək iyi daha doğrusu. Bax, heç nə çəkə bilməyəcəksiniz. Çəkəndə çəkdiyim obyekt görsənmir. Baxın, çəkirəm, çəkəcəyim yoxa çıxır. Çünki bu layihə aktiv olduğuna görə çəkdiyim obyektlər gizlənir bunun içərisində. Əgər mən bunları açsam, görəcəm ki, çəkdiklərim, bax, biri buydu, biri qalır. Ona görə də çalışmaq lazımdır ki, obyektlərin hansının adları olmağına baxmayaraq, sizdə burada həmişə 0-cı layihə aktiv olsun. Ki, siz digər obyekti, yeni obyekti çəkəndə görsənsin. İndi məsələn, düz bucaqlını gizlətmək istəyirəm, buradan seçə bilirəm. Aça bilirəm və s. Əgər istəyirəm ki, düz bucaqlını tərpə, ya məsələn, dairəni
donduram. Tərpətmək mümkün olmasın. Onu da burada seçirsiniz. Bu qıfıl işarəsini dairənin qarşısında söndürəndə artıq bunu biz nə seçə bilirik, nə yerini dəyişə bilirik və s. O görürsünüz, bu dəyişir yeri. Ancaq düz bu dairə yerini dəyişmir. Ona görə ki, biz onu dondurmuşuq burada. Açıb əgər biz qıfıl işarəsini açsaq, demək dairəmiz dondurmadan çıxdı. Bunu da planlarda geniş istifadə olunur. Ev layihələri çəkəndə istifadə edə bilərsiniz. Sonra burada 2D-yə aid nələr var? Məsələn, xəttin rəngi var. Seçdim. Buradan xəttə rəng görə bilirik. Xəttin qalınlığı var. Baxın, mən burada xəttə qalınlığı verirəm, ancaq görsəmir. Aşağıda LVT əmri var. Bunu aktiv eləyəndə xəttin qalınlığı görsənir. Nə qalınlığı sənə verə bilir. Xəttin növləri var. Auzaya daxil olub. Buradan load seçib xəttin formalarını seçə bilərsiniz. Məsələn, birini seçdim, təsdiqlədim. Artıq bu xətt açıb buradan həmin o sınıq-sınıq xəttləri seçsəm, o vəziyyətə düşəcək. Gəlin, qalınlığını azaldaq biraz. Məsələn, 70 seçdik. Baxın, xəttimiz həminki vəziyyətə düşdü. Sonra 2D-də bizim öyrənmədiyimiz alətlərdən burada var. Scale var idi. Scale nə üçündür? Baxın, burada qırmızı rəng seçmişəm deyə çəkdiyim obyekt qırmızı rəng çəkilir. Obyekti bir neçə dəfə böyüdüb və kiçildir. Gəlin, ölçü ilə bir obyekt çəkək. Məsələn, DNT seçirəm, tutaq ki, 200-ün 200-ə bir obyekt çəkirəm və bunu ölçüləndirəm. Buradan bura 200, buradan bura 200. İndi istəyirəm ki, mən bu obyektimi 2 dəfə böyüdəm. 4-sün 4-sü olsun. Bax, bu hallarda scale bizə lazımdır. Scale seçirsiniz, obyekti seçirsiniz, enter. Hər hansı bir nöqtəsini seçib, məsələn, tərpənməz nöqtə buranı götürürəm. Seçib, yazıram 2, enter. Baxın, oldu 4-sün 4-sü. Yenə böyüdürəm. Scale seçdim, obyekti seçdim, enter. Tərpənməz nöqtəsini seçib, yazıram məsələn 3 dəfə böyüdür. Baxın, oldu 1200-1200. Kiçiltmək istəyəndə isə scale seçirsiniz, obyekti seçib, enter. Tərpənməz nöqtəsini seçib, yazırıq 1 bölünsün 2. 2 dəfə kiçiləcək. Və yaxud da yaza bilərsiniz 0.5 və 0.6, yəni İstənilən qədər rəqəmi yazmaqla kiçildə bilərsiniz. Sonra növbəti 2D alətlərimizdən qalıb bizdə. Məsələn, DNT yazıram. Tutaq ki, 100-ün 100-ə bir düz daxil çəkirəm. İstəyirəm 10 dənə bundan belə kopyalayam, 10 dənə də belə. Ara məsafələr olsun 50. Bax, burada arrayımız var. Sətir və sütun üzrə obyektləri kopyalayır. Seçirəm alətimizi, obyekti seçib DNT. Avtomatik yuxarıda belə bir panel açar. Obyektin sütun üzrə sayı, tutaq ki, olsun 10-dən, sətir üzrə sayı olsun 5-dən. Ara məsafələri buradan yazılır. Obyektin özünün uzunluğu 100-dür, 50 də üstə gələndə elədi 150, 150. Dəyişə bilər ki, məsələn 200. Obyektin ara məsafələri 200 olmadı, oldu 100. Çünki 100 özüdür, 100 də üstə gəldi 200, bu cürdə kopyaladı. Yuxarıya isə ara məsafələr 50-dir. Təsdiqləyirəm. Və ölçürəm. Baxın, ara məsafələr bu istiqamətdə 100-dür, yuxarı istiqamətdə isə 50-dir. Kopyalamamızın başqa hansı növləri var? Pass array, bir də polar array. Məsələn, biz bir dairə çəkmişik. Gəl, o rəngini dəyişək və burada rəngimizi oraya seçək. Məsələn, bir xətt çəkirəm polilayla. İstəyirəm ki, dairəmizi bu xəttin üstündə kopyalasın. Biraz da kiçildək dairəni. Götürürəm buradan
Pass array. Obyekti seçirəm. Enter. Buradan bura. Burada aslında obyektimiz falan xətti olmadığına görə düz verəcək. Bir de burada kənarda obyekti koyduğumuz için burayla geldi bile. Biz istesek ki obyektimiz tam xəttin üzerinde kopyalansın. Onda obyektimizi move ile getirip koyuram xəttin başlangıç noktasına. Və array seçib seçirəm obyekti. Enter buram xətti. Yine de yuxarıda demek obyektin sayını neçə dəfə kopyalanması, ara məsafələr və s. buradan dəyişə bilərsiniz. Bunu təsdiq edirik. Sonraki alətimizə baxaq. Bir dairənin ətrafında başqa bir dairə olsun və başqa bir figur olsun, onu kopyalamaq olsun bizdə var. Polar array. Seçib, aləti seçib, obyekti seçirəm. Buradan mərkəzə, yenə də yuxarıda sayını yaza bilərsən və s. Yəni, burada məcbur deyil ki, obyekt-obyektə toxunsun. Yəni, kənarda da ola bilər. Məsələn, tutaq ki, burada da ola bilər. Array seçib, obyekti seçib, enter. Mərkəzi nöqtə bu çevirəm, mərkəzi göstərirəm. Və buradan sayını yazıram. Buradan dərəcəsini yaza bilərsiniz. Məsələn, 180 dərəcə. 360 yazanda tam olur. Burada bir məsələ var. Mən istəsəm ki, bu obyektin bu hissələrini pozam. Bunlar qrup halındadır. Poza bilməyəcəm. Qrupdan ayırmaq üçün burada var explode əmri. Explode-u seçib, obyekti seçib, enter vurduqda bunlar birbirindən ayrılır. Artıq trimi götürüb bu hissələri kəsə bilərsiniz. Yəni explode eləməsəniz, array ilə kopyalanmış obyektdə qrup halında olduğu üçün trim eləmək olmayacaq. Yaxşı, 2 deyə aid əsas bunlar. Birinci dərsimiz olaraq yekunlaşdıraq. Daha doğrusu kanal üzrə üçüncü dərsimizdir.